Salam əziz dostlar, hər birinizi gələbəydən salamlayıram və bir neçə gün öncə səfərin başı çatdı və gəlib Azərbaycana çıxmışam. Və indi isə Avropa səfərimdə başıma gələn bəzi hadisələri bölüşəcəm, eyni zamanda da bəzi faydalı informasiyalar sizə vermiş olacaq. Xatırladım ki, Avropada siz səyahət edərkən təyyarə, qatar və avtobusdan istifadə edə bilərsiniz. Eyni zamanda bir də BlaBlaCar var. Bu da ucuz nəqliyyat vasitələrindəndir. Növbəti videolarda digərlər haqqında ətraf məlumat verəcəm. İndi Flixbus haqqında sizə bəzi məlumatlar vermək istəyirəm. Flixbus Almaniyanın avtobus şirkətidir və demək olar ki, Avropanın əksər ölkələrinə bu avtobus vasitəsilə səfər eləyə bilərsiniz. Flixbusdan bilet almaq çox sadədir. Web saytları var. Saytlarına girib istədiyiniz istiqaməti seçirsiniz və orada qiymət görsəniz və onu da bildirim ki, siz səfər eləyərkən mütləq üzərinizdə kredit kartı olması, maaş kartı, Visa kart və master kart olması vacibdir. Çünki siz bilet alarkən, hostel rezerv eləyərkən kartın olması vacibdir. Eyni zamanda bəzi ölkələrdə pulu exchange dəyişmək də bəzən problem olur. Siz ora gec çatırsınız. Pul dəyişmə məntəqələri bağlı ola bilər. Ona görə üzərinizdə bu kartın olması vacibdir. Və mən Praqadan Budapeştə gələrkən Flixbus-a bilet almışdım və yolda avtobusun qapısı açıldı və bağlanmasında problem yarandı və bu şirkətdə avtobusun bu cür sürülməsi qadağan olduğuna görə növbəti avtobus gəlinə kimi 6 saat müddətində biz gözləməli olduq. Və gözləmə zamanında sərnişənlərlə də maraqlı söhbətimiz oldu və tanışlıqlar oldu. Və biz geri qayıdandan sonra mən qərarə gəldim ki, bu avtobus şirkətinə bir müraciət bildirim və 6 saat gecikməyə görə kompensasiya istəyim onlardan. Və mən onların müştəri xidmətlərinə məktub yazdım və bir neçə gündən sonra mənə cavab gəldi ki, bu araşdırılır və sizə məlumat veriləcək. Və sonra mən mail aldım ki, onlar mənə pulsuz olaraq bilet kodu göndəriblər və bu bilet kodu bir il ərzində müddətdədir. Mən istədiyim istiqamətə həmin biletlə səfər eləyə bilərəm. Bundan əvvəl maraqlı bir hadisəni də bölüşüm. Bayaq qeyd elədim ki, sərnişinlərlə söhbətimiz oldu 6 saat vaxtımız olduğuna görə və mən də onlara bildirmişdim ki, mən səfər eləyirəm. Macaristanda bir neçə gün qalından sonra Rumuniya, Bolqaristana keçsəm və artıq gəlmişdim hosteldə ödənişi də eləmişdim və biraz dincəlirdim. Bir də gördüm mənə Facebookdan mesaj gəldi və baxdım ki, həmin orada tanış olduğumuz Macar xanımdır. Mənə yazıb ki, əgər qalmağa yer ehtiyac varsa, bizdə qala bilərsin. Mən deyim ki, təşəkkür edirəm bu gün üçün artıq mən hosteldə ödəniş eləmişəm, amma mənim bir gündə artıq Macaristanda qalacağım. Növbəti gün sizdə qala bilərəm. Xanım dedi, problem yoxdur, ünvanını deyərsən, gəlib səni götürəm. Və o hostelə gələrsən, növbəti gün gəldi, saat 12 olardı və evlər də bir neçə kilometr şəhər mərkəzinin aralı olduğuna görə artıq mənim ora gedib qayıtmağımı düşünüb, mənim sadəcə veşlərimi götürdü və dedi, özün istədiyin vaxtı bu ünvana gələ bilər. Və mən bir gün orada qaldım. Xanımın 3 oğlu var idi, 6, 10 və 12 yaşlarında. Uşaqlarla mənim tanış elədi və çox qonaqpərvər qarşıladı və bir Macar evində olmaq, bir Macar ailəsini görmək mənim üçün xoş oldu. Və növbəti gün mən artıq Rumuniyaya gəlməli idim və xanım məni gəlib avtobus dayanacağına ki, məni maşınla gətirdi. Bir maraqlı məlumat da sizdən bölüşüm ki, mənim Macaristandan Rumuniyaya gəldiyim Flixbus-un biletin qiyməti yalnız 1 avro idi və bu
özüm də bilmədən təsadüfən qarşıma çıxmışdı və onu deyim ki, Avropada bu cür kampaniyalar çox olur. Sadəcə izləmək lazımdır. Yəni belə bir ucuz biletlər siz də əldə edə bilərsiniz və həmin bu məsafə təxminən 600-700 kilometr aralığında məsafədir və biletin qiyməti bizim pulla sadəcə 2 manat idi. Bu videoda sizə çatdırdıqlarım bu qədər. Növbəti videolarda isə sizə digər nəqliyyat vasitələri haqqında məlumat verəcəm. BlaBlaCar-dan necə istifadə etmək olar? Eyni zamanda isə avtostop haqqında geniş məlumat verəcəm. Sağ olun, salamat qalın.